böyük yaş qrupundan ilk ifaçı gəlir artıq səhnəyə. Az sonra əlbəttə ki, Ağdamdan seçilən və Rəvanə Vəliyevadır. Rəvanə, axşamınız xeyir olsun. Nə ifa edəcəksiniz? Axşamınız xeyir olsun. Mənə dəyərli müsiflərimizi və bizi izləyən tamaşaçılarımızı salamlayıram. Bugün inşallah ifa edəcəyim muğam Cahargah təsib olacaq. Rəvanə, sizə də uğurlar arz olur. Buyurun səhnəyə. Ay, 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 ay.
Gözyaşımdır daş kaşın, haksız kan eyler göz kaşın. Dünyada bundan saray şahane zinet gözleme. Rüzgarın dondu menden, sen de dondun ey tabib. Rüzgarın dondu menden, sen de dondun ey tabib. Ben şefa mühtacıyam, ah çekme, şefkat gözleme. Yar giden yollarda toz kaldırma bunca şehr ya, ya, ya. Yar giden yollarda ya, toz kaldırma bunca şehr ya. Kismetin gendir senin, bir ayrı nimet gözleme. Ay aman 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 aman. Yar aman aman aman. Yar yar aman. Ah yar aman. Yar aman. Ah yar cihanda yar sen tek afet, kara gözlerinin her bakışı bir kıyamet. Aşık olalım o mehcana, beni mezun edip sandın ahı görün ahala. Aşığın özünün hem sözünün canı sanyar. Aşığın özünün hem sözünün canı sanyar. Elinden alırsan her bahanın ihtiyarı. Sensiz yüreğim kuştur kefeste, İnsaf eylesen gel çekme dal sinem üstte. Çabaların ah ceyran sanar,
Əliyeva ifasını təqdim etdi. Söz müziflərindir. Mələk hanım, buyurun. 9 bal, təşəkkür edirik. Sərdar müəllim, buyurun. Bugün Rəvanə yaxşı ifa elədi. Bəlkə də biz ona o qədər də pərdədən çıxmadı səsi, yerinə yetirdi, öhdəsinə götürdü, repertuarı sonacan ifa elədi. Ancaq Rəvanə fikirləşir, bəs nəyi çatmır, nəsə çatmır. Bu bədili idi ki, cəmaati riqqətə getirmədim. Biraz onlarda görürsən, hamısı sənə sona kimi qulaq asdan, bu ortada bir alqışlar, sənə qoşulmaq, bu məqamlar olmadı. Bu da ondan irəli gəlir ki, biraz yaradıcılıq, biraz çəkinirsən hələ, özü tam muğamın içində hələ hiss eləmirsən, özü onun içində hiss etmirsən. Amma ifonda elə bir qüsur yox idi, mən bugün sənə 9 qiymətləndirirəm. Təşəkkür edirik, Sərdar müəllim. Fərqana xanım, buyurun. Yəni, çahargah da əsas muğam ladlarından biridir. Ümumiyyətlə, çahargah major muğamdır. Burada heç bir yalvarış, sızıltı motivləri yoxdur. Ancaq Rəvanə onu bir az sızıltı ilə, yanğı ilə oxudu deyənə o əzəməti, üsyanı verə bilmədi. Əslində, çahargah üsyan tələb edir. Onu verə bilmədin və təsnifdə də o əzəməti göstərə bilmədin. Ümumiyyətlə, çahargah abı havasında bir az uzaqlaşdın. Mən də 9 bal verəcəm. 9 bal, təşəkkür edirik. Nəzakət xanım, buyurun. 9 bal, təşəkkür edirik. Mənsum müəllim, buyurun. 9 bal, Səkinə xanım, buyurun. 9 bal təqdim etdi Səkinə xanım da. Arif müəllim, buyurun. 9 bal. İlqar müəllim, buyurun. Mən orada qəzəllə bağlı iki məqama toxunmaq istəyirəm. Birincisi, Şəhriyarın orada çox gözəl bir beyti var, deyir. Ah ilə yandırmışam öz qurduğum kaşanəni, gözlərimdən bir daha hüsnünə heyrət gözləməm. Yəni, mən o qədər ah çəkmişəm, o qədər mənə əzab əziyyət vermişəm bu eşqdə ki, mənim artıq öz varlığım, vücudum yanıb məhv olub və mənim artıq gözlərim sənə heyrətlə baxa bilmir, heyranlıqla baxa bilmir, çünki yandırıb tökmüsən məni. Və orada bir ikinci beytində də maraqlı bir yer var idi, orada biraz qüsur elədin ifada. Ruzigarım döndü məndən, sən də döndün. Bax, sən dondun dedin ikisində də, ey təbib. Ruzigarım döndü məndən, dondu deyil. Yəni, biraz mətində diqqət elə, mən şəfa möhtacıyam, ah çəkmə şəfqət, gözləmə. Yəni, orada dondu deyil də, döndü deyil. O xırdalıqlar bəzən bir hərif belə sözün mənasını deyir də, yəni, dəyişir. Dönmə ilə donmaq eyni şey deyil, amma belə ümumi tələffüsün yaxşı idi, sözləri yaxşı satdıra bilirsən, mən də 9 verəcəm. Təşəkkür edirik İlqar müəllim, Rəvanə Vəliyeva bugünkü ifasına görə müsiflər heyəti üzvləri tərəfindən ümumilikdə 72 balla qiymətləndirildi. Təbrik edirik sizi və gözləmə otağına yola salırıq.